Salam dostlar, bu bölümümüzdə biz artıq SQL Server-də yeni bir view yaradacağıq. Önceki derslerimizden biridir və bəhs etdik ki, view'lar ne için lazımdır və niyə bizim view'lara ihtiyacımız var. Bu dersimizde isə biz gəlin praktik olarak yeni bir view yaratmağa çalışaq. Yeni bir view yaratmaq için ilk öncə view'umuzun ne iş görəcəyini qərarlaşdırmalıyıq. Yəni biz önceki dersimizde qərar verdik ki, bizə belə bir sorğu lazımdır. Tamam mı? Bizə belə bir select lazımdır. Və qərarlaşdırdıq ki, artıq bu işi görəcək həmin bu sorğu. Və bunu təkrar-təkrar yazmamaq adına, itirməmək adına, yəni bu yazdığımız sorğu verilənlər bazasında, yəni database-də saxlanılsın deyə bizim view yaratma zərurətimiz oldu. View yaratma zərurətimizi də gəlin biz belə deyim, üstəsindən gələk və bu zərurəti qarşılayaq. Deyirəm ki, mənə bu selekti çalışdıran bir view lazımdır. Yəni, bu select hazırda çalışır, amma daha sadə vəziyyətdə buna bir ad verim, o adla çağırım demək istəsəm, mən yeni bir şey yaratmalıyam. Yaratmaq deyəndə də SQL əmrlərindən create birinci olarak düşünməliyik, create əmrini düşünməliyik. Və create deyəndə, yadınızdadırsa, create table deyirdi. Yəni, table yarat mənasına gəlirdi. Amma bizə bu dəqiqə view yaratmağa ehtiyacımız var. Yəni, create view deyirəm. Create view deyirəm. View yarat. Tamam. Yaradacağımız view hansı şemada olsun? DBO. Database owner şemasında olsun. DBO deyirəm. Sonrasında deyirəm ki, view'umuzun adı nə olsun? Ümumiyyətlə, bunu bir qayda kimi yadda saxlayaq. View'lar, view'larımızı sonradan daha rahat axtarmaq üçün VW deyə onlara başlanğıc şəkildə artırırıq. Yəni, bir prefiksə artıracaq. Yəni, bütün view'larımız başlayanda VW ilə başlaması daha yaxşı olar. İndi deyirəm ki, bu view'u biz ad verək bu view'a. Bu view nə üçündür? Bizim anonslarımızı gətirəcək. Anonslar detallı olaraq gətirən bir view olsun bizdə. View yarat. Yaradacağımız view'un adı bu olsun. Və bu view nə işi görsün? As. Yəni bunu bir hərfi mənada oxumağa çalışsaq, view yarat, belə adda bu kimi işi görsün. As select falan falan falan. Yəni bu view bu işi görsün deməkdir. Bu skripti tamamladıqdan sonra F5 düyməsini sıxırıq və commands completed successfully. Yəni uğurlu bir əmr icra olundu deyə cavab alırıq. Sonra gəlirik view'lara, burada refresh edirik. Fikir verin, verdiyimiz adda bir obyekt yaradıldı. İndi bu obyekti necə istifadə edərəm? Select ulduz from. Cədvəli necə çağırırdıq? Select ulduz from buradan. Bu bizim cədvəlimiz. Bəs view'u necə çağıracağım? Select ulduz from. Yenə cədvəl kimi. Yəni view'lar bir virtual cədvəllərdir. Yəni, məlumatı özündə saxlamır, ona müraciət edəndə o da gedir arxa tərəfdə bu cədvələ, digər cədvələ, digər cədvələ müraciət edib bizim üçün məlumat gətirir. Fikir verin, cədvələ nisbətən daha ətraflı məlumat gətirir, həmçinin adlar da qeyd olunub. Və beləliklə, biz bizə lazım olan ehtiyacı qarşıladıq. Dedik ki, bizə bir view lazımdır, bizim üçün bu selekti icra etmək lazımdır. Və həmin select bizim sabah itirəcəyimiz select olmasın ki, biz onu təzədən yazmayaq. Yəni, biz bu selecti belə də istifadə edə bilərdik. Amma view-a niyə ehtiyacımız var? Bu selecti dəfələrlə təkrar-təkrar eyni selecti yazmayım deyə ehtiyacımız var. Sonrasında fikir verin, biz burada məlumat gəlir, bir cədvəl kimi məlumat gəlir. İstəsək burada sorğu edə bilərik. Harada ki, ID-si və yaxud type id-si daxil olsun
1 veya 3 olsun. Yani bu göstəricilərə sahib olan anonsları gətirmək istəyirəm. Fikir verin, selectləri falan burada da icra edə bilirik. Amma qarışdırmayaq. Əsasən selectləri. Yəni view-lar özündə məlumat saxlamadığına görə onlar üçün insert, update, delete əmrləri həmişə ideal deyil. Yəni mümkün deyil demirəm. Həmişə ideal deyil. Və onlar üçün ehtiyac duyularsa əgər insert etmə bacarığını başqa bir əmrlərlə təmin edirik. Yəni insert edirik, amma arxa tərəfdə başqa əmr çalışacaq. Bu da bizim SQL-dəki digər obyektlərimizə misaldır. Hansı ki onların dərsini çəkəndə, onlardan danışanda bir də bunu vurğulayacaq. Yəni normalda yadda saxlayaq ki, view-lar əsasən select etmək üçün, yəni əsasən bizim select etməyə fokuslandığımız bir obyektlərdir. Sadəcə sorğu göndəririk, nəticə alırıq. Insert-də, update-də, delete-də view-lar üçün əsas bir komandalar deyil cədvəllərdəki kimi. Beləliklə biz bir view yaratdıq və həmin cədvəli, həmin view-umuzu, həmin sorğumuzu yazdıqdan sonra gördük ki, əslində view dediyimiz bir cədvələ bənzəyir. Yəni cədvəldə etdiyimiz əmrləri view-larda da yerinə yetirə bilərik. Bu dərsimiz bu qədər. Növbəti dərsdə görüşənədək hələlik.